hoş gördük sizleri. Yine ben, Nali Axundova'm. Bugün sizlerle MHM'nin nisbət, tənasüb, faiz bölməsinə ait tesbirin suallarını, izahlarını paylaşacağım. Gidelim suallara. Çalışma 1-də. 2 ədədin cəmi 80-ə bərabərdir. Bu ədədlərdən biri. Digərinin 60%-nə bərabərdir. Bu ədədlərin fərqinin modunu tapın. Tutaq ki, birinci ədədimiz A-dır, ikinci ədədimiz B-dir. O ikisinin cəmi verdik bizə 80-dir. Biri digərinin 60%-nə bərabərdir. Yəni B 0.6 adırsa, bunu da toplasaq A üzərinə gəl. 0.6 bərabər 80-dir. 1.6 bərabərdir 80-dirsə, A bərabər 80-i 1.6-ya böldükdə 50-dir. Bu ədədlərdən biri əgər 50-dirsə, digəri ya 0.6-nı vurun 50-yə 30 olsun. Və yaxud da ki, 80-dən 50-sini çıxırıq, 30-dur. Bizə də soruşur bu ədədlərin fərqinin modunu tapın. 50 çıxılsın 30, cavabımız 20-dir C variantı. Çalışma 2. 20-nin A faizi kökdaya bərabərdir. A-nın 60%-nə tapın. 20-nin A faizi deyəndə vurduq aya böldük 100-ə bərabərdir kökdadır. Bizdən həmin bu ədədin 60%-ə tələb olunur. Adətən nə kimi həll eləyək? 20 ilə 100-ə ixtisar aparsam 5-dir. Onda A böl 5 bərabər kökdadırsa sağ solu kökdaya ixtisar aparsam, baxın bunu da kökdaya ixtisar aparıram. Bunu da kökdaya ixtisar aparıram kökda. Kökda böl 5 1-dirsə kökdayımız 5-dir. Hər iki tərəfi kvadrata yüksəltsək, A dədimiz 25-dir. Bizdən də həmin o A dədinin 60%-ə soruşulur. Vur 60 böl 100. 25 vur 60 böl 100. 25-dən 100-ü ixtisar aparsaq 4-dür. 60-ı da 4-ə böldükdə cavabımız 15-dir. D variantı. Çalışma 3. A dədinin 5-də 2 hissəsi B dədinin 3-də 1 hissəsinə bərabərdir. A dədinin 30%-ı B dədinin neçə faizidir? A-nın 5-də 2 hissəsi B-nin 3-də 1 hissəsindən bərabərdirsə. Baxın, çarpaz vursa 6A bərabər 5B. Bu deməkdir A 5K-dır, B 6K-dır. A-nın 30%-ı, yəni 30%-u B-nin neçə faizinə bərabərdir? 2%-nə bərabər eləyirəm. Sağ solda 100-lər ixtisar gedir. A-nın yerinə 5K, B-nin 6K yazsaq. Buradan X-i araşdıracağım. X də bərabərdir. 150K bölünsün 6K. Bu da eləyir 25. Cavabımız A variantı. Çalışma 4. A dədi B-nin 40%-ı. C dədi B-nin 35%-ı olarsa. A çıxılsın C dədi. A üstə gəl C dədinin neçə faizidir? İlk öncə bunu vurgulayaq ki, tutaq ki, X ədədi Y-nin neçə faizidir deyəndə X-i 100-ə vurub, Y-ə bölmək lazım. Yəni, ilk gələn hansı ədəddir? Onu 100-ə vurub, sonraki ədədə bölmək lazımdır. Yəni, bizə lazım olan A çıxılsın C-ni, A üstə gəl C-yə bölüb, 100-ə vuracaq. İlk öncə A dədi B-nin 40%-də 0.4 B-dir. C dədi B-nin 35%-də 0-dan %35 B-dir. Gəlin, A çıx C ilə A üstə gəl C-ni qiymətləndirək. A çıxılsın C 0-dan %5 B-dir. A üstə gəl B 0-dan %75 B-dir. Gətirə burada yerinə yazsaq qiymətlərini. 0-dan %5 B bölünsün, 0-dan %75 B vurulsun 100. Bu da bərabərdir. B-lər ixtisar getsin. Sürət və məxrəcdə virgüldən sonra 2 rəqəm vardı deyə virgülləri atıram. Sonra da 25-ə 3, 25-ə 4, yəni 20 bölünsün 3. 23-ə böldükdə 6 tam, 3-də 2 faizidir B variantı. Çalışma 5. Tənasübün kənar ədlərinin ədədi ortası 10. Orta ədlərinin həndəsi ortası 6-ya bərabər olarsa, bu tənasübün kənar ədlərinin kubları cəmini tapın. Yəni A bölünsün B, bərabər C bölünsün D-də kənar hədlərin ədədi ortası A üstədir. A üstə gəl D böl 2 10-dursa, A üstə gəl D-imiz 20-dir. Həndəsi ortası AD kök altında bərabər 6-dırsa, onda AD də bərabərdir 36-dır. Bizdən həmin hədlərin kublar A kubu plus D kubu soruşulur. Bu kənar hədlərin kubları cəmini tapın. Bunu A üstə gəl D-nin mötərizən kənar kubu çıx, 3AD vurulsun, A üstə gəl D yazacaq. A üstə gəl D-imiz 20-dir, 20-dir. Çıx, 3 vur, hasili 36, cəmi 20-dir. Bu da bərabərdir
8000 çıxılsın, 2160 cavabımız 5840'dır. G variantı. Çalışma 6. Düz bıçaqla paralel petin oturacağının tərəflərindən birini 80% azaltsaq, digərini 3 dəfə artırsaq və hündürlüyünü isə 60% artırsaq, həcmi necə dəyişər? Düz bıçaqlı paralel pet, təqribən çəkəcəm burada, 3 xətt ölçüsü var, en uzunluq, hündürlük. Oturacağın tərəflərindən biri 80% azaltsaq. Amma bu arada deyim ki, bu ölçülər istənilən bir tərəf üçün deyilsə də iş dəyişmirdi. Oturacağın tərəflərindən birini 80% azaltsaq. Tutaq ki, A'nı 80% azaltsam, olacaq 20%. 0.2A. Digərini 3 dəfə artırsaq, 3B. Hündürlüyünü 60% artırsaq, 160%. Yəni, 1.6C. Həcmi, en uzunluq hündürlüyün hasildir. Bu üçünü vururuq bir-birinə, 1.6C. Bu da bərabərdir. Demək, 3, 6 o da 0-tan, %96. A, B, C isə 0-tan %96, bu 96% deməkdir. 100-dən 96-sını çıxırıq. Cavabımız 4% azalar. Yəni, B variantı. Çalışma 7. 20 ədədi A-dan 75% azdır. Yəni, A-nın 75% azı nə deməkdir? 25%. Vur 20 bölü 100, bərabər 20-dir. Sağ-sol ixtisar apararam. Hətta bu ikisini ixtisar aparsam 4. Çarpazla vursam, A da bərabərdir, 80-dir. B-dən 25% çoxdur. 20 bərabərdir. 25% çox, 125% deməkdir. Vur 125 bölü 100. Yenə ixtisar apararam. 25-ə 5, 25-ə 4. Bu sağda, solda 5-dən də 20-ni ixtisar apararam. 4, B-də bərabərdir, 16-dır. Bizdən soruşulur, A-nın B-yə nisbətini tapın. Yəni, 80 böl 16 və bərabərdir cavabımız 5-dir A variantı. Çalışma 8. 45 ədədi A-dan 25% çoxdur. 25% çox nə demək? 125%-ə 125 A bölünsün 100-dür. B-dən isə 25% azdır. 25% az. Yəni, 75%-dir. 75 B bölünsün 100-dür. Düzdür, biz buradan, baxın, bu üsulunda deyim, bu ikisinin İkisindən A-yı taparıq, bu ikisindən B-yı tapa bilərik, düzdür mü? Yəni, 45 olsa da, burada olmasa da, bu bərabərlikdən belə biz araşdıra bilərik ki, A-B-nin neçə faizidir? Necə? Bax, 25-ə ixtisar aparsam, biri eləyir 4-də 5-A, digəri eləyir 4-də 3-B. Hətta bu ikisinin sağlı-sollu 4-də ixtisar aparsam, 5-A bərabər 3-B olması, A bərabərdir, 5-də 3-B olması deməkdir, düzdür mü? Faizdən də ifadə edib, 5-də 3-ü. Vursam, 100-ə bu eləyir, 5-də 300 B, yəni 5-də 300, 60% demək deyil mi? A ədədi B-nin 60%-dir. Amma bizə deyib ki, A ədədi B-dən neçə faiz azdır? 100-dən də 60-ını çıxaram, 100 çıxılsın 60, bərabərdir 40% azdır. Cavabımız B variantı. Bu üsulundan da tapa bilərsiniz. Və yaxud da bir üsulda deyim, necə taparsınız A-nın B-dən neçə faiz az olduğunu. Baxın, bilirik ki, vahid 100%-dir, düzdür mü? 5-də 3 vahiddən nə qədər azdır? 5-də 2 qədər. Bir kənarda 5-də 2-ni vursaz 100-ə, birbaşa A-nın B-dən neçə faiz kiçik olduğunu araşdırasınız. 5-də 200, o da eləyir 40%, deməli A B-dən 40% azdır B variantı. Çalışma 9. Hansı ədəddən 28-i çıxsaq, ondan 40% kiçik olan ədəd alınar. Hansı ədədimiz olsun x? 28-in çıxsaq, bundan 40% kiçik nə deməkdir? Yəni, 0.16, 60% olan bir ədəd alınar. X çıxılsın, 0.16x bərabərdir 28, 0.4x bərabərdir 28-dirsə, x də bərabər 28-i bölsək 0.4-də, virgül atsam, yuxarıya bir 0 atacağım, cavabımız 70-dir A variantı. Çalışma 10. Düzbücaqların enini 25% artırsaq və uzunluğunu 40% azaltsaq, sahası necə dəyişər? Əgər enini 25% artırdıq, 125%, uzunluğunu 40% azaltdıq, 100-dən çıxıram 40-ını 60% böl 100, bu bərabərdə 25-ə 4, 25-ə 5, 4-dən də 60 ixtisar getsin, 15, oldu mu 75. Əgər 75% olubsa, necə dəyişər? 100-dən 75-in çıxıram, 25% azalar. Cavabımız B variantı. Çalışma 11.
40% ilə 5-də 1 hissəsini cəmi 120 olan ədədin 60%-ını tapın. 5-də 1 özü ilə 20% deməkdir. Çünki 5-də 1-i vursam 100-ə, bu edəcək 20%. Və 40% ilə 20% zaten elə ədədin 60%-dir. 120 isə yenə elə 60%-ı 120 olacaq A variantı. Çalışma 12. Ədədin 4-də 3 hissəsi 5-də 3 hissəsindən neçə faiz çoxdur? Birinci ədədi vururam 100-ə, bölürəm 5-də 3-ə. Yəni, 4-dən 100-ə ixtisar aparaq, birinci 25 olsun. 3 dəfə 25-i vuracaq tərsinə. 3-də 5-ə bu etdimi 125%. 125% isə 125-dən də 100-ünü çıxıram. Cavabımız 25% çoxdur D variantı. Çalışma 13. A ədədi B-nin B-dən 40% çoxdur. Yəni, A bərabərdir. 1.4 B-dir. B ədədi C-dən 60% azdır. Yəni, 40%-dir. B bərabərdir. 0.4 C-dir. A ədədi B-dən. C-dən neçədə faiz az olar? Getirib B-nin qiymətini yerinə yazsam. 1.4-ü vuracağım 0.4 C-yə. Bu eləyir 0.56 C-yə. Yəni, 56%-dırsa C-nin. Onu da 100-dən də 56-sını çıxaram. Cavabımız 44. 44% az olar B variantı. Çalışma 14. B ədədinin 9%-ı B kubudan bərabərdir. B vurulsun 900 bölü 100. B kubudursa, sağlı sollu B-yə ixtisar aparsam, B kvadrat bərabərdir 9. B kvadratının B üstü 4-ü olan faiz nisbətini tapın. Yəni, B kvadratın B üstü 4-ə bölüb 100-ə vurmaq lazımdır. 1 böl B kvadrat vur 100, yəni 9-da 1 vur 100, cavabımız 11 tam, 9-da 1-dir D variantı. Çalışma 15. A ədədinin B ədədinə nisbəti A böl B bərabərdir 6-nın 5-ə kimidir. B ədədinin A ədədindən neçə faiz az olduğunu araşdıraq. Birinci, B ədədini A-ya bölüb də tapa bilərik. Və yaxud da ki, baxın bu cür. A 6 hissədir, B 5 hissə deyil mi? Bizə deyir, B ədədi A-nın neçə faizidir B? A-nın neçə faizidirsa? 5K bərabərdir, 6K vur, X desə, X bərabər deyil mi 6-da 5-ə? Alınan ədədi ifadəs eləsəm, 100-ə vursam, bu eləyir, 2-də ixtisar aparsaq, 3, 2 ixtisar aparsaq, 50, 250 bölünsün, 3, bu eləyir, 83-dan, 3-də 1 faizdir. Neçə faiz azdır deyəndə də, 100-dən çıxaram, 83-dan, 3-də 1-ini, 16 tam, 3-də 2 faizdir. Və yaxud da ki, bu bir üsulu. İkinci üsul, A ədədinin B ədədinə nisbəti 6-nın 5-ə kimidirsə, B ədədi A ədədindən neçə faiz azdır deyəndə, B-ni A-yla ifadə etməliyəm, düzdür. Yəni, tərsinə çevirərəm bu kəsri, B bölünsün, A bərabərdir, 6-da 5-dirsə B, 6-da 5-A-dır. Baxın, bir bilirik ki, 100%-dirsə, neçə faiz azlıqdır, birbaşa buradan taparsınız. B, A-dan 6-da 1 qədər azdır. 1-dən 6-da 5-in çıxıram, 6-da 1. Alınan ədəddə 100-də ifadə edirəm. Ən qısa versiyası, ən səmərəli üsulu budur. 3-də 50, bu da bərabərdir 16-dan 3-də 2%-dir. C variantı. Çalışma 16. A bölünsün B, bərabər C böl D, 4-də olarsa, belə bir ifadəni hesablayın. Onda belə çıxır ki, bu tənasübdən A 4B-dir, belə bir tənasübdən C 4D-dir. Gətirib bu ifadədə yerinə yazsaq, A-nın yerinə və C-nin yerinə qiymətlərini yazsaq, onda olur 4 vurulsun 4B vur B, üzərinə gəl 4D-nin kvadratı bölünsün, məxrəcdə 4D vur D, üzərinə gəl 4B-nin kvadratı. Sürət eləyir, 16B kvadratı üzərinə gəl 16D kvadratı. Məxrəcə eləyir, 4D kvadratı üzərinə gəl 4B-nin kvadratı. Sürətdə 16-nı çıxarsaq mötərizə xaricləyən B kvadratı üzərinə gəl D kvadratı. Məxrəcdə 4-ü çıxarsam, yenə B kvadratı üzərinə gəl D kvadratı. İkisi də ixtisar getsə, 16-nı 4-ə böldükdə cavabımız 4 C variantı. Çalışma 17-də. A ədədini 40% azaltsaq, B ədədini isə 1.5 dəfə artırsaq, AB hasilini necə dəyişər? AB hasilinin dəyişməsi 40% azaltsaq, bu 60% eləyəcək, 0.6 A-dır. B ədədini 1.5 dəfə artırsaq, 1.5 B-dir, bu bərabərdir. İkisini vurduqda etdimi 0.9 AB,
Ki bu da AB'nin 90% deməkdir. Onu da 100-dən də çıxırıq 90-nı. 10% azalar. Cevabımız A variantı. Çalışma 18. A ədədinin 25%-ı, yəni 125-i B ədədinin 16% olarsa. Onda belə çıxır ki, B-imiz 25K-dır, A-imiz 16K-dır. Bəs kökdə A ədədidir. Kökdə B-nin neçə faizidir? Kökdə A-nı 100-ə vurub, kökdə B-yə bölmək lazımdır. Yəni, kök altında 16K vur 100 bölünsün, kökdə 25K. Bu bərabərdir. K-lar burada ixtisar gedəcək. 16'dan 4 çıxır, 25'dən 5 çıxır. 405'ə bölsək, 80%-dir C variantı. Çalışman 19. Turist bütün yolun 60%-ını maşınla, qalan yolun 4-3 hissəsini velosipedlə getdi. Turist bütün yolun neçə faizini gedib? Ya onu bu cür yazarıq iki üsulla. Birinci 60%-ını getdi. Geri qaldı mı? 40%-ı. Düzdür. Bu 4-3-ün özü də 75% demək deyil mi? 4-3-ü 100-ə vuranda 75. Ya bu cür yazarıq. 100-dən 60-ın çıxarıq. Həmin bu 40. 100 çıx 60. Vurulsun. 100 çıx 75. Bölünsün 100. Yəni 40 vur. 25 bölünsün 100. Bu bərabərdir. İxtisar aparsaq 4. Bərabərdir 10. 10% bu qalan yoldur. Nəyi tapmışıqsa o qalandır. 100-dən, bizdən gediləni soruşur. 100-dən 10-un çıxırıq, deyəcək. 90%-ı gedilibdir. Və yaxud da ki, bu cür tapa bilərsiniz. 60%-ını getdisə, geri qaldı mı 40%-ı? Düzdür. 40-dan çıxırıq. 40-ın 4-3 hissəsini. Bu ikisi ixtisar gedəndə burada bir 10-umuz qaldı. 40-dan çıxıram 30-unu. Bu da bərabərdir. 10-dur. Yenə 10%-ı qalıbsa, bizə lazımdır gedilən hissə, bu qalan hissədir. Həmin bu 100-dən çıxırıq 10-unu, deyirik 90%-ı gedilən yoldur. Cavabımız B variantı. Çalışma 20. 93 ədədini 2, 3, 5 nisbətində tərs mütənasib hissələrə böldülər. Kiçik hissəni tapın. Verilən hissələri tərs hissələrə çevirsək, bu cür olacaq. Kəsrlə işləmək heç də münasib deyil. Gəlin, bunları tama çevirək. 2, 3, 5-in əkubunu araşdırıram. 30. Hər birini 30-a vururam. 32-yə böldüm bunu 15-ə, 30-u 3-ə böldüm bunu 10-a, 35-ə böldüm bunu 6-ya vursam, çevrilir, olur. Belə, indi 92 bölürük 15-in, 10-un, 6-nın cəminə, yəni 31-ə. Bu eləyir 3. Bir dəfə 15-i 3-ə vururuq 45, bir dəfə 10-u vururuq 3-ə, 30, bir dəfə 6-nı vururuq 3-ə, 18. Ayrı-ayrı deyilsə, amma zaten kiçik hissəni soruşur elə, birbaşa da vurub. 6-nı 3-ə vurub 18 tapa biləcəyidir. Cavabımız A variantı. Bununla da biz sizlə MHM-dəki faiz nisbət tənasib bölməsindəki birinci testin ilk 20-liyini işlədik. Hələlik bu qədər. Gələn video izahlarda görüşərik. Sağ olun.